Zabitlerimizin kanı bahasına azad olunan araziler ayın 8'ine kadar azizem vatanlarım. Bəli, ayın 8'ine, noyabrın 8'ine kadar o torpaqlar işğaldan azad olunurdu. Azərbaycan ordusunun azad etdiyi müəyyən ərazilər 8 noyabr bəyanatından sonra yenidən ermənilərə təhvil verildi. Bunu Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədrinin muavini Polkovnik İsa Sadıkov deyib. Polkovnik onu da əlavə edib ki, ümumiyyətlə hazırda Dağlıq Qarabağda yerləşdirilən Rus ordusu erməniləri yox, özlərini silahlandırırlar. Onlar Qarabağın tam işğalına hazırlaşırlar. Ayın 9-undan 10-una gecə Əliyev bütün o bizim şəhidlərimiz, əskər və zabitlərimiz qanı bahasına azad olunan əraziləri təhvil verdi sahiblərinə, yiyələrinə. Bilməyən ayrı bunun heç bir şey yoxdur. Ayın noyabrında nəinki o əraziləri azad olunan, ümumiyyətdə isə Azərbaycanı və görürsünüz indi ancaq o ərazilər təhlükə ilə üz-üzə deyirlər. Ümumilikdə Azərbaycan və Azərbaycan xalqı. İndi Əliyevə sualım var. Əliyev, bəs çıxıb üzr istəyirəm, dumbuz göstərirdi. Bəs deyirdim, bu naqişi aradan qaldırıldı. Təhlükələr daha böyük təhlükələrlə üz-üzə qoydu. İndi sən müqavimət göstərmək iqtidarındasan mı? O proseslərin qarşısını almaq iqtidarındasan mı? Yalanla özünüzü aldatmayın. Orada ruslar erməniləri yox, özlərini silahlandırırlar, öz mövqeylərini möhkəmləndirirlər. Onu biləsin, Ermənistan ərazisində belə Dağlıq Qarabağdır. O ermənilər Çin orada büyün yaşayır. Axır biz deyirdik dəfələrlə Çin. Mobsurs olaraq, yəni canlı qüvvü olaraq o ruslar öz ordusuna cəlb edəcək. Provokasiyalar üçün, təxribat, terror törətmək üçün onların var. Böyük təcrübəsi olan Afrikada, Yaxın Şərqdə, Ukraynada döyüşən, qan tökən, həmən o qan tökən terroristlər onların var. Onlar büyündə istifadə edirlər onlardan Azərbaycana, ermənilərə qarşı. Bu arada İsa bəy etiraf edib ki, Paşinyan da onu aldadı. Amma burada bir şey də var, əsəl vətənlər. O hissələr, o bazalar üçün yaradılır. O hissələrə ermənilər də cəlb olunur məqsəd yönüllü şəkildə. Bax, uzağı getmək. Həmişə belə olubdur. O xalqları üz-üzə qoymaq üçün ruslar belə metodlardan istifadə edirdi. Bax, Krim məsələsində gətirdilər. Çiçinləri tökdülər ora, Asitinləri, Kafkas xalqlarını zadar və o biri məqişələrdə hətta Qarabağ o sülh məramlı adı altında gəlir ora, burnu ucu yenə təkrar edir, donquz kimi soxulanda kimi təyin etdilər? Muradov, Rustam Muradov, yəni Kafkazlı oğları. Və həmişə belə olub və bundan sonra da olacaq. Oğullar ordusuna, o bazalara, Dağlıq Qarabağda Ermənistan ərazisində erməniləri cəlb edəcəklər öz xidmətlərinə. Deyək ki, indi ruslar saxlayırlar da ordu. Elə həmən o erməniyə 5-10 min rubl ayda aylıq ver, o erməni üçün acından ölür. İşi yox, peşə yox. Necə ki, Sovet dönəmində var idi da, indi Azərbaycanda da, bax, götürək. Azərbaycanlılar, o hissələr, Sovetlərin hissələri kim var idi, gördün ki, əksəriyyəti Azərbaycanlılar idi. Cizirlər, əskərlər və s. İndi də, axır heç zat dəyişməyibdir. Niyə özünüzü aldadır? Ruslar erməniləri silahlar. Ermənilərdən ordu yaradır. Yox, o ordu da onlara xidmət edəcək. Rusların ordusudur. Və ruslar o ərazilərdə özlərini silahlandırırlar və özlərini gələcək o münaqişələrə və o əraziləri tamamilə işğal altında saxlamağa hazırlaşırlar və bununla da bu iki xalqı yenə də bu iki xalqdan istifadə edəcəklər. Axır biz o qələbənin iki addımlığındaydı. Əliyev,